Azərbaycanın milli mətbəxi son dərəcə zəngindir. Milli mətbəximizdə 2000-ə yaxın xörək məlumdur. Milli mətbəximizin tarixi də elə xalqın tarixi qədər qədimdir. Milli yemək növlərindən olan corat kitabını götürək. Adı ilə məşhur olan bu yemək növünün nə vaxtdan yarandığını demək çətindir. Amma bu yemək növü haqda məlumat toplamaq üçün Bakıdan təxminən 30 kilometrlik bir məsafədə olan corat kəndinə üst tutmuşuq. Deyirlər ki, çox dadlıdır. Biz də alıb, yeyib, dadına baxacaq, təəssüratlarımızı sizinlə bölüşəcəyik. Azərbaycan öz milli mətbəxi ilə dünyaya səs salıb. Hal-hazırda Sumqayıt şəhərinin corat qəsəbəsindəyik. Mövzumuz isə dadlı, ləzzətli corat kitabıdır. Gördüyünüz hər iki xanım corat kitabı bişirənlərdir. Sualları onlara ünvanlayaq. Corat kitabı necə hazırlanır? Əvvəlcə xamır yoğururuq. Onun üçün un götürürük, duz götürürük, bir də soyuq su. Xamırı yoğururuq, belə kündələr ayırırıq, yayırıq. Ətlər hazırlanır, dəvədən hazırlanan kutablar olur, göyərti kutabı olur, balqabaq kutabı, qarın kutabı. Ona əlavə eləyirik, nar, kim istəsə nar əlavə eləyirik. Narı biz ətə qatmırıq. Ətə qatanda narın turşuluğu çıxır ətə, ətin dadı qaçır. Biz ancaq istənilən vaxt ətin üzərinə nar əlavə eləyirik və qatlayıb pişiririk onu. Hala, bölgələrdən, paytaxtdan bura gələnlər olur corat kitabı yeməyə? Bəli, paytaxtdan, Bakıdan, hər yerdən, rayonlardan da gələn olur. Günə neçə kutab pişirirsiniz? Baxır da müştəriyə 500, 600, 1000. Kutab neçə dəqiqə hazır olur? 11 dəqiqə. Dəvə ətindən hazırlanan qutabın mal əti ilə fərqi rəngində, biraz şirin və bərk olmasındadır. Dəvə əti maşdağıdan alınır. Ətin içinə soğan vurulur, sonra yuxaların içinə yığılır. Deyilənə görə qutabı restoran mətbəxinə coratlı gülağa və bacısı tutuq hanım gətirib. Əvvəllər təndirdə bişiriblər. Təndirdə bişəndə qutablar nisbətən böyük olurmuş. Sonra kürədə bişirməklə restoranlarda tələbatı daha rahat ödəyiblər. Kürədə daha çox qutab bişirmək mümkün olur. O zamandan qutabların ölçüsü də kiçilib. Aşbazlar deyir ki, qutablar müştərilərin zövqünə görə hazırlanır. Müştərilər də paytaxt və ətraf bölgələrdən tez-tez corat kutabı yemək üçün gəlirlər. Corat kutabının dadı, ləzzəti haqqında danışdıq. İndi isə görə müştərilərin necə xoşuna gəlirmi bu kutab? Salam əleyküm. Xoş olsun. Hə, necədir kutab? Kutabları əladır. Çox xoşumuza gəlir. Necə siz gəlirsiniz bura? Bəli, ən çox bura gəlirik. Çox xoşumuz gəlir buranın kutabları. Aslanda dəvə kutabı burada qəşəng verilir. Ən çox dəvə kutabına gəlirik buraya. Bax, dəvə kutabının digər kutablarından yəni fərqi nədir? Dadında fərqi var? Bəli, fərqi var. Çünki dəvə kutabında bir az şirinlik var. Ancaq obusu ət kutabında yox. Obusu da var da, məsələn, şirinlik yoxdur. Dəvə kutabında şirinlik var deyə ləzzət edir də. Hər hərin öz zövqünə uyğun. İcazənizdə biz də bir dadına baxardı. İnşallah. Əziz izləyicilər, doğrudan da çox ləzzətlidir. Doğrudan da corat kutabının dadı adi kutabların dadından olduqca fərqlənir. Siz də gəlin, corat kutabından yeyin, ağzınız dada gəlsin. Səbuhi Vaqifoğlu, Əli Əliyev, İntiraz, Sumqayıt.